İsmailovun Ivanovka kəndində karamel fabrikinin inşası davam edir. Ötən ilin sentyabr ayında tikintisinə başlanılan fabrik 1 ilə təhvil veriləcək. Fabrikin baş mühasibi bildirdi ki, burada karamelə yanaşı un məhsullarının istehsalı da nəzərdə tutulub. Fəaliyyətə başlayandan sonra 150 nəfər işlə təmin olunacaq. 2-ci mərhələsi mən deyirəm ki E, hava şəraitinə əlaqədar müəyyən müddətə dayanıb ancaq ikinci quraşdırma işləri davam etdirilir. Yəni tez bir zamanda sentyabrdan nəzərdə tutulub ikinci quraşdırma işləri başa çub fəaliyyət davam etdiriləcək. İstehsal prosesi mən qeyd etdiyim kimi bura karamel fabrikidir. Bu karamel üçün nəzərdə tutulub. Deməli bu ikinci quraşdırma işləri başa çatdıqdan sonra bunun üçün un və un mə, məmulatlarının sexi nəzərdə tutulur. Deməli 2000 kvadrat metr ərazidə. Orada da peçenye makaron istisal nəzərdə tutub. İvanovka kəndində yerləşən toxumculuq fabrikinin isə tikintisi başa çatdı. Yaxın vaxtlarda istifadəyə veriləcək fabrikdə saatda 5 ton taxıl təmizlənəcək. Burada təmizləyici fabrika eşixdə işə başlayandan sonra taxıl təmizləmə ilə iş görüləcək. Həmen taxıl kalibrovka olunub təmizlənib və qablaşdırılmış formada fermerlərə və təsərrüfatə veriləcək. O yüksə say keyfiyyətli taxıl toxumunun alınmağına müsbət kömək olacaq. Fabrikin tam güvə ilə işləyən zamanı 30 nəfər işçi olacaq. Qeyd edək ki, həm karamel, həm də toxumçuluq fabriki prezident İlham Əliyevin göstəriş əsasında inşa edilib.